Bugün Milli Olimpiya Komitəsində Azərbaycan Gimnastika Federasiyasının baş katibi Fərid Qaybovun Avropa Gimnastika İttifaqının prezidenti seçilməsi ilə əlaqədar mətbuat konferansı keçirilib. Dekabrın 2-sində Xorvatiyanın Split şəhərində keçirilən Avropa Gimnastika İttifaqının 27-ci hesabat seçici xarakterli kongresində Azərbaycan Gimnastika Federasiyasının baş katibi Fərid Qaybov həmin quruma prezident seçilib. Bununla əlaqədar Milli Olimpiya Komitəsində keçirilən mətbuat konfransında çıxış edən Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə Fərid Qaybovun bu işin öhdəsindən layiqincə gələcəyinə və gimnastikanın inkişafında öz töhfəsini verəcəyinə inandığını deyib. Fərid Qaybovun Avropa Gimnastika İttifaqının prezident seçkilərində qalib gəlməsini Azərbaycan Gimnastika Federasiyasının uğuru adlandıran Çingiz Hüseynzadə Fərid Qaybova bundan sonrakı fəaliyyətində uğurlar arzulayıb. Daha sonra çıxış edən Azərbaycan Gimnastika Federasiyasının vitse-prezidenti Altay Həsənov Fərid Qaybovun Avropa Gimnastika İttifaqına rəhbər seçilməsini ölkəmizin ictimai həyatında böyük hadisə adlandırıb. Avropa Gimnastika İttifaqının yeni prezidenti seçilən Fərid Qaybov isə ona dəstək verən şəxslərə minnətdarlıq edib və göstərilən etimadı doğrultmağa çalışacağını bildirib. Qeyd edək ki, Azərbaycan Gimnastika Federasiyasının baş katibi Fərid Qaybov 2008-2012-ci illərdə Beynəlxalq Gimnastika Federasiyası Şurasına, 2013-cü ildə isə Avropa Gimnastika İttifaqına vitse-prezident seçilib və son 4 il ərzində həmin vəzifəni icra edib. O növbəti 4 il ərzində fəaliyyətinə 8 gimnastika növü daxil olan Avropa Gimnastika İttifaqına rəhbərliyə edəcək və avtomatik olaraq Beynəlxalq Gimnastika Federasiyasının icra komitəsinin üzvü olacaq.